polis əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat nəticəsində narkotik maddələrin qanunsuz dövriyyəsi ilə məşğul olan paytaxt sakini, əvvəllər Cinayət Məcəlləsinin müxtəlif maddələri ilə dəfələrlə məhkum olunmuş Mahir Qonşiyev saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinə missiyaza verilən məlumata görə, onun üzərində şəxsi axtarış aparılan zaman yüksək təsir edici xassəyə malik küllü miqdarda psixotrof maddə olan metafetamin aşkar edilib. Bildirilib ki, araşdırmalarla Qonşiyevin sosial şəbəkələr Mahir Aybrat adlı səhifə yaradaraq əsasən gənclər və yeniyetmələr arasında cinayətkarlığa, eləcə də narkotik maddələrin istifadəsi kimi zərərli vərdişləri təbliğ edən musiqili meyxanalar paylaşdığı müəyyən edilib. Qeyd olunan faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb. Qonşiyev barəsində məhkəmə tərəfindən həbs qətimkan tədbiri seçilib. Araşdırmalar davam etdirilir. Leyla Səməndər, Heydər Həsənli, Missiya TV.